dünən gecə düşmən növbəti dəfə ateşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim xəyallarım var. Mənim öz dünyam vardı. Şəhid oldum, yerim gözəldi, zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Sağ olsun İlahi, əsgərlərimizi qoru. Vətən, vətən sağ olsun. Məni çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mübarək olsun. Vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldir, təkil ağlama. Tağıyev Anar Zakiroğlu 1996-cı ildə Beyləqan rayonunun Kəbirli kəndində anadan olur. 2014-cü ildə həqiqi hərbi xidmətə yola düşüb. 052-073 xidmət edib Cəlilabad rayonunun Göytəpə kəndində. Hərbi xidmətdə olan dönəmdə Anar aprel döyüşlərində iştirak edib. Hələ 9 gün siz Anardan xəbər tutmamışsınız. Anar hər hərbi xidmətin başa vurandan sonra müddətdən artıq xidmətə başlayıb. Bəli. 181-də. Və döyüşlər başlayan gündən də Anar döyüşlərə qatılıb. Sentyabrın 25-dən. Anarı bu hərbiyə çəkən nə idi? Anarın atası Zakir əmin. Anarı nə çəkirdi bu orduya, bu vətənə, bu xidmətə nə sevgisi çəkirdi? Vallahi onun bir borcu var idi, onda borcunu vətən üçün verdi. O mübariz kimi oğlanların. Polad kimi. Polad Həşimov kimi oğlanların. Qanı yerində, qanları yerdə dedi, qalmasın deyə çəkdi. Bir şey deyirdi, mən hərbiçi olacağım. Oldu da hərbiçi. Oldu da hərbiçi, bəli. O, bu hərbi geyiminin o qətənə xoşu gəlirdi ki, deyirdi onsuz da mən hərbiçi olacağım. Vətənpərvər uşaq olur.
zəhmətkeş olub. 13 yaşı var idi, böyük qardaş əskərliyə edəndən sonra özümüzün traktorumuz vardı xüsusi. Atası şirkətdə traktor götürdü, o da 13 yaşında öz traktorumuzu işlədirdi. Zəhmətlə. Çox zəhmətkeş uşaq. Anarın böyük qardaşı da hərbiçi olur. Hə, o da hərbiçi olur. Xidmət edib, 44 günlük vətən müharibəsində. Xidmət edib, əvvəldən axıra qədər. Normal altıda. İndi bəzi səbəblərdən burada yoxdur Əli Tağıyev, Əli Zakiroğlu. O da müddətdən artıq xidmətdə olub. 44 gün döyüşlərdə iştirak edib. Topçu olub. Topçu olub. Və qardaşı ilə eyni dönəmdə döyüşdə edilər. Bəli. Axırıncı dəfə onlarla kim danışmışdı? Axırıncı danışığımız... Nə vaxt? Mən ayın 28-ci gün orta saat 2-ni yarısında mən danışmışam. Anarsalım deyil. Nə deyil anarsın deyil? Dedim, dedə də nə tədir vəziyyət, dedi ki, bunları bu saatlərim cəhbəni yarmışıq, iti qıran kimi qalaraq. İti qıran kimi qalaraq. Deyirdi, çox top çobanı qırıb keçmiş irəli. Dənə üstü örtünü deyirdi. Hətta əmsinlə danışanda dedi, sefin altında qoyulan bu şərəfsizləri. Hə, elə danışıb. Əmsin qardaşlarımın qanın yerdə qoymayacağım deyirdi. Anara bu döyüşdə rahatlara Mübariz İbrahimov sevgisi olur, Polad Həşimov sevgisi olur. Anar uşaqlıqdan Mübariz İbrahimova özünə bir ideal seçibmiş, özünə bir yol seçibmiş onun həyatını. Anar istəyinə çatdı. Bəli. Anarın bir fərqi də var idi ki, Anar nişanlı oldu. Nişanlı oldu, hə. Bugün Anarın nişan üzüyü də burada anasındadır. Barmağına da vurma. Heyran anadadır bu nişan müzik. Anarın ən gözəl xatirəsidir bu. Heç bunu duymayan xatirəsidir. Düz biz bu haqda danışmaq bizə də ağırdır. Anarın ailəsinə də ağırdır. Bütün gözəl günləri bugün acı bir xatirəyə çevrilib Anarın özündə. Anarın otağında ona məxsus bütün əşyalar var. Anasının əlində Anarın geyimləri, hələ də qoxusu üzərində olan köhnəyə var. Şəm bunu. Yumadım, kengisi gedecek. Herden bir anla dinleyirəm. Dəli kimi qaçıram, hayata gəlirəm. Ağlaya ağlaya. On yedi şəhidimiz var, 17-si də bir-birindən qəşəng. Xəsiyyət cəhətdən də qəşəng. Birini pis deyə bilməzsən. Belə olan adamı tərərdik. Şəhidlik də ali məqamdır. Anar da bütün şəhid qardaşları kimi o zirviyə ucaldı, o məqama ucaldı. Dərd ağırdır, dözülməzdir, amma həmçinin də böyük bir şərəfdir. Biz Anarın anasına, atasına artıq sual verə bilmirik. Anar haqqında çox danışmaqlarını istəyə bilmirik. Ona görə ki, Anarın döyüş yoldaşları, bizim kətdən olanlar, onlar bizə dedi ki, Anar dedi ki, gedirik, şəhid olacaq. Deyin, belə olanlar var idi. Bax, o gülə-gülə getdi, bizim kətdən Qaməddin adlı oğlan dedi bizə. Dedi, o gülə-gülə getdi. Onun neçə tankdan deyir, dörd dənəsi qayıtdı. Yürüdüm qabağına deyir, Anar deyir, dedilər onlara. Takçı olur. Deyir, mənim yandığını tövdü, onun elə gülə-gülə getməyə mayir elədi. O heylə qorumaz bir uşaq idi. Aprel döyüşündə oldu, yenə də getdilər bağını səni gəzdilər ki, bəlkə şəhid olur. Hə, sağ salamat gəldi, başına çox işləklər gəldi onun. Salamat gəldi, burada yox. Demək ki, Allah Anarı seçib 30 illik Qarabağ həsrətimizi azad eləyəcəyi günə saxlayıb. Anarım da, Anar kimi oğulların sayəsində biz 30 illik həsrətimizə son qoyuruz. Güləriz, özün ağır aparan, yüngül şəhidin şəhidin məqamına layiq oğlan olur. Biz onun haqqında da bayaq o bir şəhidimizin dilində çəkiliş edəndə, orada da Anar haqqında danışdılar şəhidimizin ailə üzvləri, kənd sakinləri, Tayyip Tuşu, dostu, tanışı danışdı Anar haqqında. Bizə də ağırdı, amma sizə lap ağırdı Anar haqqında danışmaq.
daim oldu arazı. Şəkildən baxın. Burada da qonşu. Orada da qonşu. Məzarları da qonşudur. Mən onu da çəkdim. Arazla anarın məzarı da qonşudur. Məhləri də qonşudurlar. Günlərim anarın adını daşıyana da ökörpədi. Və anar şəhid olandan sonra... Şəhidlərimiz var. Qardaşı. Hə, qardaşı. Dünyaya gəlir. Hə. Getir onu da. Deyirəm, ad etməsin. Öz istaz etməsin. Və ən insan üçün ən əziz olan bu həyatda qardaş olur. Qardaş insanın gücü, qüvvəti, arxası, dayağıdır. Və anarın bacısı da buradadır. Güldanər. Düzdür, biz səndən nəsə soruşa bilmirik, ona görə ki, sənin üçün ağır dərddir. Biz belə şəhidlərimizə yanırıq, qardaşlığı bağlayırıq. Amma sən həqiqətən şəhid bacısısan. Sənin bir parçan şəhid olub. Sənin üçün həm şərəfdir, həm dərddir. Həm dərddir qardaşınla danışmaq. Amma... Əsəb xəstəliyinə düşülüb bu da. Amma sənin qardaşın nişanlıydı, sənin gözəl arzuların var idi. Sənin gözəl istəklərin var idi, sənin gözəl planların var idi. Anarın arzusu nə idi? Anar ən çox nə istəyirdi? Bir bacı kimi bəlkə dərinin sənə deyib, bəlkə sirrin sənə deyib, bəlkə arzuların sənə deyib. Ana nişanlı idi. Deyirdi bacı, gedim, gəlim. Gedək nişanlıma doğru. Toyun planlayıb. Nə vaxta planlamışdı toyun? Deyib, pandemiya düşdü ortaya, ona görə qaldı, sonra da müharibə vəziyyət. Qorunun nə planlamışdı? Nəsə bir istəkləri var idi. İstəyi o idi ki, deyirdi, iki qardaş idilər, həyətdə dedim, qırağa çıxmasın. Qırağa çıxmasın, həyətdə böyük qardaşın ev tikir. O, hətta o tikir, o ev idi. Qardaş üçün ev tikir. Bəli, üstü vuruldu, hörgü törüldü, üstü vuruldu, müharibə başladı. 25 günü yekunlaşdı, evin üstü müharibə başladı, elə-elə də qalıb. Anarın tikdiyi ev, qardaş üçün. Qardaşı üçün tikdiyi ev. Günündə elə də qaldı. Anarın adını daşıyan qardaşının balası. Bəli. Allah sizə səbir versin. Sənin yanın özünün eşi gəlmişdir bizə. Gəldi mənlə görüşdü, dedi bacım. Gedirəm. Gələcəm, bir də ziyarət edirəm bir də. Dedim, hə, yaxşı. Üzünə qurban demişdi. O da qəbul olmuş. Orada üzünə qurban deyib. Özü vətənə qurban olur. Bəli. Deyirlər, deyir ki, ana, getmə hərbiyə, deyir, yox, mən gedirəm. Onun özünün malları var idi, o bir böyük qardaşının malını özünlükdənə göstərmişdik budu, qalanı onun idi. İndi onun toydan asıqsadı, gedirəm malı görün, dağlayıram. Allah sizə səbir versin, Allah sizə. Malı yanında oturub ağlayıram. Biz... Real Xəbər Urq İnformasiya Agentliyi olaraq bugün Beyləqan rayonunun Kəbirli kəndində Şəhidlər Xiyabanındayıq. Bir şey də xatırladım ki, Respublikanın əhalisinə görə ən çox şəhid verən rayonu Beyləqan rayonudur. Ən çox şəhid verən kəndi Kəbirli kəndidir. Kəbirli kəndi 1-ci Qarabağ müharibəsində də ən çox şəhid verən kəndlərdən idi. 2-ci Qarabağ müharibəsində də Kəbirli kəndi gördüyünüz qədər şəhid verib. Orada bir çoxları zabitlərdir, qəhrəmanlardır. Bu şəhidlərin döyüş yolu, elədiyi qəhrəmanlıq hər bir kəsin dilində dastana çevrildi. Qəhrəmanlıq göstərdilər. 44 günlük vətən müharibəsində yetəri qədər cəsarət göstərən kəbirli şəhidləri. Hər birinin haqqında geniş şəkildə biz çəkiliş edib məlumat yazacaq. Amma bir daha da qeyd edeyim ki, gördüyünüz şəhidlər vətən sevgisindən, Allah sevgisindən getdilər, döyüşdülər. Öz yaşlarından böyük işğalda olmuş Qarabağ torpaqlarını azad elədilər. O şəhidlər ki, ölməzdilər daimi Azərbaycan xalqının ürəyində, qəlbində yaşayacaq yeni bir tarix yazdılar. Gələcək nəsillərimizə örnək olacaq bir igidlərdir bunlar.
var ol Azərbaycan əskəri. Ölməzsən şəhidim. Sən daim səni sevənlərin qəlbində yaşayırsan. Dəfn olunan günün oktyabrın biri. Kim xəbər elədiniz? Qardaşım mənə çox şeylər bildi də millərmiş. Elə yalanı kimi bunlar çox şeylər bilirlərmiş. Mənə demirlərmiş. Nəysə 29-u 30-u axşamı sən gedədik evdəsən dedim. Getdik. Gedəndə vəziyyəti bildim ki, nə yerdir. Amma evə dedim ki, yaralı ki var, onu o deyirik, yanına gedirəm, görüm ana deyirik. Evə bildim məni. Hətta oradan götürdük. Gəldiyim vəsidə hazırlandı. Əhməd bəylə, biz onun Əhməd bəylisində. Hazırlandı, götdük. Dedim, gecə vaxt aparmayacaq. Sabah açıq. Getdim Beyləqanda öz xəstəxanamızın morguna. Evin yenə xəbəri yox idi. Oradan biraz keçdi. Bir nəfər gəlib, o da deyər ki, bəs şəhid olun. Mənə zəng elədilər ki, bir ev xəbəri var. Dedim, gəlin. Gəldim, nə xeyr var. Deyirdim, mən aşıqsız toy eləməyəcəm. Aşıq çaldırırım. Balaca uşaq da, balaca uşaqla da dostluq eləyirdi. Elə adam var idi ki, balaca uşaq onu doluyurdu. Bu yox, bunu balaca uşaqlar çox istəyirdilər. Bayaqdan. Hə, hamısına bir örnə keçəndə dostum salam verib keçib gedirdi. Çox mehriban uşaq idi. 4 yaşı var idi, da vayenli var idi. Vayenli görəndə salam əsgər deyirdi. Əlin kəs verirdi belə pastayam. Hə. Əsgər sevgisi var idi. Hə, əsgər sevgisi onda. Əsgər sevgisi. Şəkillərindən anarın simasından da bilinir ki, anar əsgər olduğundan fəxr edilir. Anarın üzündə bir gülüş var. Bir sevinç var, əsgər olmaq sevgisi, əsgər olmaq. Hətta düşmən üstünə gedəndə gülə-gülə gedir. Gedib, hə. Kazımov Qamədin döyüş yoldaşı, öz kətçimiz. Onun şirki deyir, gülə-gülə, deyir, bir alnın tuşutmadı ki, deyir, görüm, qorxur. O adam deyir, gülə-gülə deyir, getdi, mərdə-mərdanə. Gülə-gülə də Rəbbinin huzuruna qalxıb, şəhadət zirvəsinə qalxıb. Tank gedib, deyir, çıxa bilməyir, yarıb keçə bilməyir. Bu gedib, bağıb, deyir, çəkirin, gedib. BMP-lə yarıb keçib. Valı bağıb, deyir, birinci yolu bağıb. Haşar deyir, hamısı təpələrinə tökülüb, nə tər keçirlərsə. Heylə mərd uşağı idi, mən yalan tərifləmirəm onu. Bilirik biz onların qovularının da iş yolda, hər kəsin deyilmə bunu eşitmişik. Onlar o məqama layiq idi ki, Rəbbi onu o zirvələrə uzaqdı. Qorxmaz uşaq idi, qüvvəli idi. Qüvvəli idi. Güclü. Mən biraz arıqlamışam da, o vaxt köküydüm. Məni boyda adam alırdı qucağına, atırdı, tuturdu, belə balıcı uşaq kimi. Heylə bir güclü uşaq idi. O gücdə onu vətənə vurmalıdır. O öz gücünə arxalandı, o öz gücünə güvəndi, o ən qaynaq nöqtələrə gəlir. Heç nə demirdiniz. Gəldi, soruşdum, dedim ona, müharibə olacaq, deyirlər, müharibə olacaq, dedi, yox, heç nə yox. Bəs qorma. Bütün əskərlərimiz, bütün şəhidlərimiz. 25-i günü yerdə oturmuşduq, orada oturmuşduq o zalda. Şöyle ki yedik. Bilirdim vəziyyəti. Dedim ona, dəsən qarışıqlatdır, vəziyyət dəsən çönəcək. Qələbə də bizimlədir. Dedi ki, güldü, dedi papa qorxursan. Dedi dağalar kimdi. Nədən qorxursan? Anar özünə də, döyüş yoldaşlarına da, ordusuna da, dövlətinə də güvənirdir. Hmm. Anarın kimi bütün əskərlərimiz, bütün döyüşçülərimiz öz güclərinə, öz ordusuna, öz dövlətinə, millətinə güvəni var idi deyə bu yola çıxdılar və qalib oldular. O kişinin hesabına günlərim yaşayacaq. O kişinin hesabına, dəmir yumruğum. Və o dəmir yumruq anar kimi oğulların əlindəki birləşdilər, dəmir yumruq oldular. Bəli.
İsteyir anadır, isteyir anadır. Allah size sabır versin. Allah size güç kuvvet versin. Ağır dertli, hemçinin de şerefli bir addır. Şehit valideyni olmak, şehit atası anası olmak. Böyük bir şerefdir. Benim için ağır dertli. Ne tarafı ağır dertli? İki tərəfli. Həm nişanlı, bugün nişanlısı. Şəhidlərimiz var. Bugün həm onun qohumudur, həm mənim. Dayı nəvəsidir. Qardaşımın nəticəsidir, onun dayısı nəvəsidir. Bugün də unutmadı, onun qəbrinin üstə gedir. Hə, gedir. Onun üçün mənim üçün ağır dərddir. Anadan səndə bir yarası qalıb. Bəli. O tərəfədə mən həmin ananın nişanlısı tərəfədə çöndərə bilmirəm, görə bilmirəm. Onda da bağırım parçalanır. Allah size səbir versin. Sağ ol. Allah bütün şehitlərə yeri cənnət olsun. O rəhmət eləsin deməyə dilim gəlir. Mən həmişə çıxışlarda, çəkilişlərdə onu deyirəm. Deyirəm, onlara rəhmət demək bizim işimiz deyil. Ona görə ki, Allah subhanahu taala Qurani Kərimdə buyurur ki, şəhidlərə ölü deməyin. Onlar əbədiyən yaşayırlar. Onlar Rəblərinin huzurundadırlar. Sadəcə biz onlara deyirik ki, qəza mübarək, şəhadətə mübarək. Sən şərəfli oğul idin ki, Allah səni seçdi, öz yanına apardı. Bir günlərin bir nəfəri gəlmişdi. Mən onları da yapdan gəlmişdilər. Deputatın adamları idi. Buna biraz, gələn adama biraz söz söhbət. Nəsə bunu yola saldım, getdilər. Dedilər ki, qoy bir Karufka getmişdi, Karufka da qalsın. Deputatdan ona görə nə razıydıq ki, Qərdə Paşayeva Tovuz cəmatının içərisində oldu. Əvvəldən axıra. O, nəinki bizim kəndi, Beyləqanı sahib bir dəfə Beyləqanda olmadı. Bəlkə xəbəriniz var, yoxdur. Doğru, mən şəxsən özü ilə əlaqə saxladım. Qulaq asın, həmin onun nümayəndəsi gəlmişdi. Dedim ki, gəl Karabqanı da götür, sağa yaxşı yoxdur. Qapıma gəlmişsən, çox sağ ol. Hörməsiz yeyiləmirəm, sarıqarşı. Sən buyurursan. Həmin axşamı yatmışdım gecə saat 3-ün yarısında. Bu uşaq da söhbətçi sevən uşaq deyildi, ana. Gecə saat 3-də ayıldım yuxudan. Yuxu gördüm, ayıldım. Gördüm, deyir ki, papa, gələn qonaqlara hörmətsizlik eləmə. Tezdən durdum, ailə uşaq yatışıb. Saat 6-da çıxdım yola. Yol başından. Getdim qəbrinin üstünə, dedim ki, bozdum dilimi bu gündən sonra gödəyəcəyəm. Amma o şərəfsiz bir dəfə bu Beyləqanı sayıb Beyləqana gəlmədi. Axırdan axıra da gəldi, payını aldı, getdi. Bilmirəm, baxmısınız, baxmamısınız. Demək ki, ona layiq deyildi o şəhidlərin dəfnində iştirak eləmək. Allah ona o gözəl məqamı layiq bilmədi. Anarın Anar kimi oğulların heç birinin ona ehtiyacı yox idi. Onlar məqamca şəhidlərimiz qat-qat dünyada olan ən yüksək vəzifələrdən üstündür. Ona görə ki, onlara məqamı Allah seçir. Mən öz təşəkkürümü Kəbirdikət icra nümayəndəsi ilə bildirdim. O çox əziyyətlər çəkir. Qazi Köçəliyev Nüsrət. O çox əziyyətləri, onların əziyyətləri çox olur. Sağ olsun. Bəli, prokurorumuz, cənab başçımız Asif Ağayı, pastayını bizim də mənəvi dəstək olub bizə. Bəli. Çox sağ olsunlar, onlardan razıyıq. Amma deputatdan heç vaxtı razı ol deyirik, razı da olmayacaq. Heç bir gün də qəbul eləmdik. Razıyıq, biz də sizin yanınızdayıq. Biz də dəfələrlə Beyləqan rayon sakini olaraq Beyləqan rayonuna seçilmiş deputatımıza müraciət elədik. Qazilərimizə, döyüşlər gedən vaxtı, Şirvan şəhərində olan sayısız hesabsız Beyləqan yaralıları var idi. Mən şəxsən özüm oradaydım. Oradan yığdım, xahiş elədim ki, ən azından bir nümayəndə göndər ki, bizim içəri buraxmırlar. Nəyəsə, yaralıların valideynləri, övladları, ailələri burada günün altındadır. Biz özümüz, öz istəyimizlə buradayıq. Amma heç olmasa bir balaca bizə kömək göndər, nümayəndə göndər, mənəvi kömək istədim. Bəli. Biz burada tək olmayaq və heç bir halda cavablandırmadı. Yenə deyirəm, biz bunu mövzu eləmirik. Biz Beyləqanlı olaraq
Biz vətənsevər olaraq, tək beylə qan yox, bütünlükdə Azərbaycan sevər olaraq, şəhidlərimizə, qazilərimizə olan hörmətimizdən bir-birimizin yanındayıq. Və bu gün də sizin evinizdə ona görə varıq ki, biz anarını unudulmaq istəmirik. Mənim bir təşəkkürüm də var. GTK-nın rəisi Bağlıq Nadirə. İndi bizdən çıxıb gedib Saatda rayonda GTK-nın rəisidir. Ben onun kimi qardaşlarla fəxr eləyirəm. Elə qardaşlarla Allah həsiq eləməsin. Nadir kimi qardaşları. Bağlıq Nadir. Bəli, Bağlıq Nadir. Elə qardaşı heç vaxt unutmadan Allah yenə deyirəm, onu əsq eləməsin. Çox sağ olun, Bağlıq. Bu üzüyü takmışdı. Xidmətdə olan vaxtı yoxsa? Ama şehit olan da elinde değil. Yok. Sevdi var idi. Diyor da sev. Caz kalkası. Tağıyev Anar'ın əmsi Tağıyev Akif. Akif müəllim Anar'ın həm dostu, həm sirdaşı, həm Anar'la çox xatirəsi olan bir insandır. Bir də ki, oğulların fərəh yeri, qürur yeri əmi dayı olur, sir yeri. Əmilərin dayıların da bir arzusu, bir istəyi olur ki, onları yaxşı məqamlarda görsün. Əlbəttə ki, Akif müəllim istəyər ki, Anar'ın toyunu görsün. Anar'ın gözəl günlərini görsün. Çox sağ ol. Ona görə ki, o Anar'ın ən yaxın sir yoldaşı idi. Anar mütəmadi olaraq əmsi ilə danışırmış. Akif müəllim, Anar'dan nə xatirə var sizdə? Anar'dan nə xatirələr yoxdur. Anar, mən şəhid olub, amma mən yanımızdadır, aramızdadır. Ruhu yanımızda. Yaşayır, yaşayır yanımızda, öz aramızda. Anarın döyüş yolu, döyüş yolu haqda danışın. Anar əskərlik xidmətindən qayıtdı. İkisi aprel döyüşlərində. Aprel döyüşlərində Pirkaz çıxdı, Anar gəlmədi. Anar gördüm deyən olmadı. Aprel döyüşlərində 9 gün Anar'ın haqqında heç bir məlumat ala bilmədik. 9 gündən sonra Anar gəldiyi haqda da bu evdə bir kəlmə söz, nəinki mənə, heç kimə bir söz demədi, harada olduğunu. Amma həqiqətən də getmişdi, keçmişdi, o tərəfdə olmuşdu. Bu ağzı yanmışların nə bilmi, nə etməmişdi onlar üçün, gedib qayıtmışdı. Amma Anar bəlkə oğlan. Amma bəlkə oğlan idi, nədi, demədi, demədi. Hansı gün döyüş başlamamışdan o dedi ki, mən qayıdacaq, mən gedəcəm. Əskəriyi qutar dedi, mən gedəcəm, mən olmalıyam, hərbidə olmalıyam. Allah bunu yaradın dilə, hərbi üçün, torpaq üçün, vətən üçün yaratmış. O simasında da şəhərlərində görsənir. Qarabağ döyüşləri başladı, Anar 27-ci günü. Olardı, biz böyük qardaşından xəbər tuta bilmirdi, o top komandırı idi. Ondan xəbər ala bilmirdim. Narahat ondan idik, bu gündə danışırdan, bax, yaxşıyam, vəziyyət yaxşıdır, narahat olmayın, atam gilə, anam gilə, bax, rəhdirək verin, belə elə. Heç mi, Anar sinə verən oğul deyildi Anardan, o qədər arxiyin idi ki, Anar kim bəni verir, məni kim də Anara nəsə eləyir. Elə bir söhbət etdi, o, alımı gəlməz. Bir gün zəng elədi ki, saat olardı, saat 9-da zəng elədi ki. Ay, neçəsi? 27-si. Dedəm, adlamışıq, birinci xətti qırmışıq, bunların anasını ağladı. Hə, bu deyir məni, bunları sep ilə canını alır, mən sep ilə, nəinki güllü ilə, sep ilə. Bir an, iki saat keçdi, zəng elədi. Dedəmi, biraz vəziyyət qarışıqdı. İndi bu deyməmişəm, atama, anama bilmə, bizə kömək lazımdır. Bucə biz çox itki vermişik. Amma ona baxmayaraq, ağlama, irəli. Saat tezdir, mənim telefonuma zəng çatmayacaq, hələlik bu qədər, dedi. Saat tezdən saat 7-də mesaj gəldi, telefon açıldı. Açıldı, elə bir kəlmə oldu ki, qorxdunuz mu, atama denən, atama denən, hamıya deyil, deyilən kim? Kömək gəldi, hər şey yaxşıdır qaydasında. Heç namazlıq, heç. O qədər, yəni, arxeyn idi ki, arxeyn idi. Buna inanmazdım, düşmənəsinə verir.
Ana hakkını düşmənəsinə vermədi. Ana canın vətənə qurban verdi. Vermədi. Vermədi. Da üzr istəyirəm. O mənim bir övladım idi. Mənim qardaşımın balası, balası mənim balam. Eyni zamanda indi məndə oğul zürriyyəti olmasa da mənə oğul kimi. Fərqi nədir? Hər ikisi. Hər ikisi oğul kimi idi. Nə bilim heç. Yenə də inanırsan, özüm öz əllərimlə, gözlərimlə götürdüyüm anara, mən yenə də inana bilmirəm ki, bu anar deyil, anar. Amma fakt anar. Amma elə biləm, yaşayır. Bugün də yaşayır. Anarın adı yaşayır, anarın ruhu yaşayır. Yaşayır. Anarın şərəfi yaşayır. Mən anarınla bütün... Ananın üzünə baxa bilmirəm, qardaşımın üzünə baxa bilmirəm, heç kimin üzünə baxa bilmirəm. Yəni, insan bu qədər vəfasız olan, 7-8 aydan oldu gəlmədən sən. Yenə də bu eləyib gözümüz yollardadır. Allah sizə səbir versin. Allah sizə güc versin. Mənim uşaqlarıma qardaş idi. Mən gecə medal verilən günü gecə yatmışdım. Gördüm deyəkin medal arxasında bir də gizləyib deyəkin həyxalətini verib bax da, bax, gör o belə onlar var. Allahın özü ilə. Axşam gördüm medalı gətirir. Həlbim Allah. Heç, heç, bu şəhidlər, bu kəbirdə olan bu şəhidlərin hamısı bir-birindən qalmaz, seçilmiş olan. Biz bugün səhərdə... Mən Araz kimi olan, Araz kimi olan, heç kim, nə bilim, heç kim deyərlər ki, Araz kimsə qəlbinə dəyərdir. Nəyin ki, anar. Bunun hamısı seçilmiş, həqiqətən seçilmiş. Mən bu şəhidlərin hamısının dəfinində iştirak eləmişim. Onların sizi inandırım ki, onların bir dənəsi başqa cür simadır, hamısı gülə-gülə. Gülə-gülə, mən gülməmişəm, mən deyəkim, görməmişəm. Şəhidlər xiyabanında oldum, o çəkilişi eləyəndə, çəkiliş heyətində də, yanımda olan qaziyə də, şəhid atasına da bir sözü dedim, bu şəhid ailəsinə də o sözü dedim ki, orada hər bir əsgərin üzündə başqa bir sima var idi. Elə bil ki, hər bir tərəfdən seçib, sahib seçib oğulları yığmışdım ora. Hər birində üzündə bir gülüş, bir təbəssüm var idi, bir əsgərliyindən, bir döyüşündən şərəfli bir qürur hissi var idi, onların məzardaşlarında belə o var idi. Demək ki, bizim, Allah bunlar bizim, layiq bildi hocam. Bizim qəbilənin, bizim qəbilənin və buran tutan uşaqları yəni Araz, bu günlərində belə, yenə də bir yıxın. Məhlədə də bir yaşadılar, məzarları. Məzarları da bir, məhlələri də bir, özümüz də bir, heç. Allah sizə səbir versin. Sizə də, sizə də o qədər minnətdaram sizin kanala, sizin kanal rəhbərliyinə. Real xəbər olsaydı. Ham olsaydı. Mən o qədər minnətdaram ki, yəni biz çox yerlərə, çox yerlərə əl atırıq ki, nə olar? Nə olar? Təsəllidir də. Mənim heç mən kişi xeyrayam, mən heç. Amma bu ana təsəllidir ki, ay Allah, mənim oğlum yaddan çıxmayayım. Ən azından bir kəlmə nədir? Gəl bunun bizim vətəndaşlıq borcumuzdur. Hər bir şəhid anasının qarşısında baş əyirik, əllərindən öpürük. Hər birimiz sizə təşəkkür edirik ki, siz öz övladınızı, bugün biz bütöv bir Azərbaycanda yaşayaq deyə siz öz övladlarınızı qurban verdiniz. Qarşımızda baş əyirik, var olun ki. Hər gün öz ailədə, hər gün, demək özür istəyirəm qızlarımda, Hər gün bunların haqqında bax saatlərlə oturduq, belə danışırıq, belə gəlmişdi, buradan durmuşdu, burada oturmuşdu. Amma bugünkü danışdığımız fərqli oldu ki, bu biz hamı. Bəli, bunu özümüz dinləyib, özümüz eşidirdik. Gələcək nəsilimizə öldürəcəyik bunu ki, özümüz eşidirdik. Bilsinlər ki, belə qəhrəman oğullar yaşayır, belə qəhrəman oğullar xidmət edir. Allah insanlara səbir də verilmiş. Bəli, mən deyərdim ki, bu həyatda mən yaşamamaq müddəti çox idi. Çox ümit bağlamırdı. Ata bizə dirək verir, dirək verir. Nə alırsınız? Bizə toxtaqlıq ata verirdi. Məhdən qaldığından. Bu oğlunu verən Allah, o gücü də verdi ona. Bir tərəfdən elə sevindim ki, ay Allah, nə yaxşı bu. Amma yenə də deyirəm, mən əmiyəm. Bibi deyil, bacıdır, anadır. Mən bu çəkdiyini çəkəm. Heç birimiz çəkəməz. Mən ata, qardaşam, amma onun çəkdiyini çəkəm. Çünki bir sən deyir, bir gözəl söz var, deyir, bu həyatda hər şeydən pay var, bir vətəndən, bir dövlətdən pay var. Bəli. Amma bugün bu ana öz övladın qurban vətənə verdi. Parçalanmış Azərbaycan bütöv olsun deyə minlərlə belə ata, belə ana öz övladlarından keçdilər. Və biz də hər birimiz ayrı-ayrılıqda bu insanların qarşısında baş əyirik.
əllərimdən öpürüm. Allah sizə can sağlığı versin, uzun ömür versin. Biz bir vətəndaşlıq borcumuzu yerinə yetirdik. Çox sağ olun. Haqqınızı bizə halal edin. Oo, çox sağ olun. Çox sağ olun. Allah köməkiniz olsun. Çox sağ olun. Çox sağ olun.